Trende mən verilişinin qonağıyam. Trende mən verilişinin qonağıyam. Qoy hamı bilsin bu səfər ki mən. Qoy hamı bilsin bu səfər ki mən. Trende mən verilişinin qonağıyam. Qoy hamı bilsin bu səfər ki mən. Qoy hamı bilsin bu səfər ki mən. Sözüm sizə ləzzət edib çağırdız. Şair kimi dəvət edib çağırdız. Sözüm sizə ləzzət edib çağırdız. Şair kimi hörmət edib çağırdız. Çox sağ olun dəvət edib çağırdız. Çox sağ olun dəvət edib çağırdız. Qoy sizə mən verim xəbər ki mən. Qoy sizə mən verim xəbər ki mən. Trenddə mən verilişinin qonağıyam. Qoy hamı bilsin bu səfər ki mən. Qoy hamı bilsin bu səfər ki mən. Azərbaycanın yetirməsiyəm mən. Məşhur ünvanın yetirməsiyəm mən. Qədim Şirvanın yetirməsiyəm mən. Kimlərdənəm bilsən əgər ki mən. Kimlərdənəm bilsən əgər ki mən. Trenddə mən verilişinin qonağıyam. Qoy hamı bilsin bu səfər ki mən. Qoy hamı bilsin bu səfər ki mən. Bu şairin qələm tutubdur əli. Ölsə ona xalqı qoyar heykəli. Kiminin axırı, kiminin əvvəli. Dünən kim olmuşam səhər ki mən. Dünən kim olmuşam səhər ki mən. Trenddə mən verilişinin qonağıyam. Qoy hamı bilsin bu səfər ki mən.